Bildiyiniz kimi, növbəti həftə Çempionlar Liqasının playoff mərhələsində növbəti oyunlar başlayacaq və bu dəfə də çiftdən, şagirdlərdən onların öz hesab təxminlərini soruşuram. Əliyev Amil, Real Madrid Bayern 2-1 Bavariya udacaq. Mehdizadə İbrahim, Barcelona Atletico oyununda Barcelona 4-2 udacaq. Yangadirov Rafael, Real Madrid Bayern oyununda Real Madrid 2-1 udacaq. Əlişməzadə Məhəmməd Əli, Barcelona ilə Atletico Madrid 3-1 Barcelona. Nikirov Almaz, Sporting Arsenal'la oynayacaq. 1-0 Arsenal udacaq. Salam, mən Ömər. Paris ilə Liverpool'un oyununda 2-1 Paris olacaq. Mən Sarı Ramazan, Arsenal Sporting'i 0 məğlub edəcək. Mən Normal, Paris Liverpool oyununda PSG 4-1 qələbə qazanacaq. Mən Babayev Həsən, Barcelona Atletico oyununda Barcelona 2-1 olacaq. Mən Əminov Aysun, bu səfərki oyunda Barcelona 3-2 Atletico udacaq. Mən Həcər, Ələkbərli Həcər, Barcelona Atletico Madridi 3-2 udacaq. Mən Ağamal Ben Nurani, Real Madrid Bayern 3-2 olacaq Real Madrid. Mən Əlxan Pireyev, Bayern Real oyununda Bayern 2-1 apacaq. Mən Məmməd Əbelman, Bayern Real Madrid oyununda Bayern 2-0 qazanacaq. Mən Hüseyin Mədinə, Real Madrid Bayern oyununda Real Madrid 3-2 udacaq. Mən Əliyev Elgün, Real Madrid Bayern Münih oyunu hesab təxminim Real Madrid 3-1 udacaq. Mən Xubanova Gülşən, Real Madrid və Bayern Münih'in oyununda Real Madrid 2-0 udacağını düşünürəm. Mən Həsənli Mətanət, Real Madrid və Bayern oyununda 3-2 Real'ın udacağını düşünürəm.